Amerika prezidenti Joe Biden real həyat hekayəsini danışaraq Amerikada zombilər əsrinin başladığını elan edib. Azvisionas az, Tsarqrada istinadla məlumat yayıb ki, Amerika prezidenti zombi filmlərindən ilhamlanaraq tribunada Amerikada zombilər dövrü başladığını elan edib. Yaşadığım yerdə 2 nəfər tanıyıram. Beləliklə onların uşaqları bir gün sözün əsl mənasında ölü oyandılar. Məlum oldu ki, onlar fentanil qəbul ediblər və zombilər kimi hərəkət ediblər. Ağ evin rəhbəri bildirib